Buca rayonunda da Xocalı fəvəsizliyi ilə əlaqədar anım mərasimi keçirilib. Tədbirə rayon icra hakimiyyətinin nümayəndələri, rayon iştirakçıları, məşhərlər və Qozaldan olan 17 məcburi köçkün ailəsi qatılıb. Əvvəlcə Xocalı fəciəsinin qurbanlarının xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Tədbirdə 1992-ci ildə ölkədəki vəziyyətdən və fevral ayının 25-dən 26-na keçən gecə Xocalı əhalisinin başına gətirilən hadisələrdən danışılıb. Ölkə rəhbəri İlham Əliyevin dünyada Xocalı soyqırımının tanınması istiqamətində apardığı işlərdən bəhs edilib. Çıxışlarda Xocalı fəciəsinin Azərbaycan xalqına qarşı misli görünməmiş vəhşilik olduğu xüsusi ilə vurğulanıb bildirilib ki, Xocalı həqiqətlərini dünya iqtisayyatına tanıtmaq və qəbul etdirmək istiqamətində aparılan işlərə hər bir azərbaycanlı çox fəal şəkildə dəstək olmalıdır. Sonra Xocalı soyqırımında həsr edilən ədəbi-bədii kompozisiya nümayiş etdirildi.